Buraxılışımız davam edir. İstirahət günləri valideynlərin uşaqları ilə ən çox üz tutduqları məkan, parklar, istifadə edilən əyləncə vasitələri isə atraksiyonlardır. Bugün əməkdaşlarımız Nəriman Ermanov adına parkda olublar. Parkdakı atraksiyonların əksəriyyəti köhnə olması ilə yanaşı, elektrik naqillərinin ərazidə necə gəldi çəkilməsi də uşaqlar üçün böyük təhlükə yarada bilər. Eyni zamanda atraksiyonların vaxtı-vaxtında dezinfeksiya olunmaması da problemin digər tərəfidir. Olduğumuz ərazi Nərmanov metro stansiyasının yaxınlığındakı parkdır. Burada daha çox gün ərzində uşaqlar istifadə edir bu parkdan. Çünki atraksiyonlar var. Amma uşaqların həyatı üçün hər an təhlükə ola bilər. Belə ki, burada elektrik naqilləri necə gəldi çəkilib. Parkdakı nöqsanlar təkcə bunlarla bitmir. Belə ki, uşaqlar üçün nəzərdə tutulan atraksiyonların köhnə olması bir yana, təhlükəsizlik baxımından da standartlara cavab vermir. Sakinlər deyir ki, ödədikləri pulun qarşılığında xidmətin səviyyəsi də aşağıdır. Hətta bəzi atraksiyonlar sınıq vəziyyətdədir. Eyni zamanda park ərazisi mütəmadi olaraq dezinfeksiya olunmur. Sürahi olmalıdır burada ki, əlavə işləyən vaxtında insanlar oraya yaxınlaşa bilməsin, uşaqlar yaxınlaşmasın. Bu təhlükə olur. Dezinfeksiya da getmir, təmizlik də yoxdur. Uşaqlar istəyir, biz də istəyirik uşaqlarımız əyləncə mərkəzlərində iştirak eləsinlər, amma çox təəssüf, istədiyimizi ala bilmirik. Parka nəzarət edən şəxs isə bildirdi ki, atraksiyonlar köhnə olsa da mühərrikləri hələ işləyə vəziyyətdədir. Parkın vaxtlı-vaxtında dezinfeksiya məsələsinə gəlincə isə nəzarətçi atraksiyonların həftədə bir dəfə dezinfeksiya olunduğunu dedi. Bu vaxtı keçmək o kraskadır, o rəngi bozarıb, əsas onun motorudur, o da vaxtı-vaxtında baxılır, təmir edilir. Dezinfeksiya budur, bax, hər obyektdə dezinfeksiya var. Tibb üzrə fəlsəfə doktoru Həyat Əliyeva xüsusən azyaşlı uşaqların daha çox istifadə etdikləri atraksiyonların mütləq mütəmadi olaraq dezinfeksiya edilməli olduğunu diqqətə çatdırdı. Əks halda bu cür məkanlar hər kəs üçün yoluxma təhlükəsi yarada bilər. Təkcə koronavirusa görə yox, ümumiyyətcə təmiz saxlanılması çox vacib şərtlərdən biridir. Çünki bu günlərim təkcə koronavirus deyil, eyni zamanda digər respirator infeksiyalarının artan bir dövrüdür. O səbəbdən də uşaqların həmin o məkanlarda, yəni daim kontrol altında olması vacibdir. Parka cavabdeyə qurum olan Nərmanov rayon icra hakimiyyətinin təmsilçiləri qeyri işçün olması səbəbi ilə sualımızı cavablandırmadılar. Mövzunu diqqətdə saxlayacaq. Elşad Bayramoğlu, Tural Qasımov, İsmail Əmirli, ATV Xəbər.